Azərbaycanda şəhidi ailələrinin, müharibə əlillərinin və veteranların sosial müdafiəsi, Prezident İlham Əliyevin həyata keçirdiyi daxili siyasət kursunun prioritet istiqamətidir. Bu kateqoriyadan olan insanlara daim qayğı və diqqət göstərilir. Xüsusilə 44 günlük vətən müharibəsində şəhid olan qəhrəmanlarımızın ailələrinin, qazilərimizin, yaralanan zərər çəkən mülki vətəndaşların sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı dövlət başçısı tərəfindən silsilə fərman və sərəncamlar imzalanır. Bütün bunların davamı olaraq Prezident İlham Əliyev iyulun 14-də Bakının Binəqədi rayonunun Xocasən qəsəbəsində şəhid ailələri və müharibə əlillərinə mənzillərin və avtomobillərin təqdim olunması mərasimində iştirak edib. Burada 15 ədəd 9 mərtəbəli bina inşa olunub. Bu dəfə 300 şəhid ailəsi və müharibə əlili mənzillə təmin olunub. Və dünyada ikinci belə bir analoq olan ölkə yoxdur ki, bu kateqoriyadan olan insanlara bu qədər dövlət qayğısı göstərsin. Bugünə kimi 10 mindən çox şəhid ailəsinə, qazilərimizə mənzillər, fərdi evlər tikilib onların istifadəsinə verilmişdir. Təkcə 2020-ci ildə 1572 fərdi və yaxud mənzil şəhid ailələrinə və qazilərimizə təqdim edilmişdir. Əlbəttə ki, bu Azərbaycan dövləti və xüsusən ölkə prezidenti cənab İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən sosial sahədə çox böyük nəhəng işlərin məntiqi nəticəsidir. Müharibə əlillərinin sosial şəraitlərinin daha da yaxşılaşdırılması istiqamətində çox mühüm işlər görülüb. İndiyə qədər 7200 müharibə əlili avtomobillə təmin olunub. Ötən gün isə daha 50 müharibə əlili və onlara bərabər tutulan şəxs avtomobillə təmin olunub. 2019-cu ildə 600, 2020-ci ildə isə 400 şəxsə avtomobil verilib. 2021-ci ildə isə 150 avtomobilin verilməsi nəzərdə tutulub. Onu da qeyd etmək lazımdır ki, Azərbaycanda bu istiqamətdə görülən tədbirlər sistemində ünvanlıq prinsipi əsas götürülür. Ümumiyyətlə, Azərbaycanda dövlət büdcəsindən şəhid ailələrinə, məcburi köçkünlərə, əlillərə kifayət qədər və hər ildə artırılmış formada yardımlar edir. Bu, Azərbaycan iqtisadiyyatının və Azərbaycan büdcəsinin sosial yönümlü olması ilə şərtləndirilir. Son 6 ayda 47400 nəfər işlə təmin olunub, 7000 nəfər özünə məşğulluq proqramına, 56000 nəfər isə ictimai işlərə cəlb olunub. Post-müharibə dövründə 24000 şəxsə 33000 xidmət göstərilib. Nilufər Səlim, Samir Göylərli, Space Xəbər.